Qəzza zolağında davam edən hərbi əməliyyatlar yenə də mülki şəxslər arasında itkilərə səbəb olub. Əl-Cəzirənin məlumatına görə İsrail ordusunun Anklav ərazisinə 1 saatdan az vaxt ərzində endirdiyi 3 aviazərbə 48 nəfərin həyatına son qoyub. Ölüm hallarından 25-i Qəzzanın mərkəzində Nüseyrətdə BMT məktəbinin ərazisində qeydə alınıb. 18 nəfər Anklavın cənubunda Xan Yunisə, 5 sakin isə Qəzzanın şimalına hava hücumu nəticəsində həlak olub. Son məlumatlara görə Qəzzada müharibə 38.700-dən çox fələstinlinin həyatına son qoyub. Onların əksəriyyəti qadınlar və uşaqlardır.